Bəzi balaqlar və quşların gözləri başlarının tərs istiqamətindədir və ətrafındakı dünyaya zahirən yani iki fərqli görünüşdən baxırlar. Lakin bu qələm onların gözləri qabarıq olduğu üçün onlar hər iki gözünü bir obyektə cəmləşdirə və ya fərqli iki obyekti izləyə bilər. Sual budur: gözlərindən birinin digərini nə gördüyündən xəbəri varmı? Hayfon və Zətənin alimləri kompüter ekranının köməyi ilə bu suala cavab tapıb We found out that each eye has a different role. Biz hər gözün fərqli rol oynadığını kəşf etdik. Hədəfi izləməyə davam edəcək gözlərimiz var. Bir nöqtəyə cəmləşən gözlər hədəfi izləyən gözlərə hədəfləyəcək. Ağır evvel o həmin hədəfi seçəcək. Biz kəşf etdik ki, hər bir göz bu qələmunun roluna görə fərqli incə modelə sahibdir. Pattern of eye movements according to her role. Nə zaman ki həşərat ekranda ikiyə bölünür, o zaman gözlər fərqli istiqamətlərdə hərəkət etməyə başlayır. Bu qələmon hər ikisini izləməyə müvəffəq olur. Lakin nə zaman ki heyvan hədəflərdən birinin üzərində cəmləşərsə, gözlərdən biri dərhal o hədəfə çevrilir. Ani hərəkətlə dilini həmin hədəfə uzadır. Bu ikinci gözün birinci gözün nə gördüyündən xəbəri olduğuna sübutdur. The brain controls each eye. Biz güman edirik ki, beyin hər gözü müstəqil olaraq nəzarət edir. Lakin burada yüksək səviyyədə nəzarət var ki, bu gözləri əlaqələndirə bilsin. Veləliklə hər bir göz dəqiqliklə digərinin nə etdiyini bilir. Now exactly what the other eye sees and vice versa. Alimlər deyir ki, yeni kəşf buna bənzər digər heyvanlar üzərində araşdırma aparmağa kömək olacaq. Bu həmçinin bir neçə şeyə nəzarət edə biləcək video kamera kimi mexaniki cihazların ixtira olmasına yol aça bilər. Vaşinqtondan Nayfərcəv Amerikanın səsi.